Salam uşaqlar. Bu gün mən sizə test toplusunda duzlar mövzusunda olan testləri izah edəcəm. Deməli, birinci testdə belə bir sual verilib. Mis xloridin üzərinə natrium OH reaksiyasından alınan maddəni göstərin. Deməli, burada həmişə, baxın, gəlin yazaq, mis xlor 2-nin üzərinə natrium OH gələn zaman ə baxın mis və xlorid birinci tərəflə həmişə digər maddənin ikinci. Yəni mübadilə reaksiyasıdır. Xlorid də natriumla birləşəcək. Yəni mis xloriddəki birinci yazılan, yəni mislə OH birləşəcəyik. İkinci yazan xlorla natrium birləşir. Yəni mis 2 hidroksid OH 2 dəfə üstünə gələcək natrium xlorid, xorəq duzu ə deməli düzgün cavab burada olacaq. Bir də D variantı. İkidə də eyni zamanda dəmirlə NaOH birləşəcək. Ancaq burada bir də natriumin xlor birləşəcək. Ancaq burada fikir verin ki, dəmir burada 2 valentlidir. Yəni burada 2 valentli dəmir olacaq. E variantı. Dəmir 2 hidroksid və natrium xlorid. 3-də də eyni zamanda e, natrium xlorid və su alınacaq. Hidrogen OH-la birləşib su verəcək, natrium xlorla birləşəcək. Natrium xlor xörək tuzu və su alınacaq. E, düzgün cavab 3-də C, 4-də D eyni tipdir. Yenə su və kalim xlorid alınacaq. E variantı. 5-də də e, kalsium sulfatın formulunu göstərin. Deməli kalsium bizə görə e, ümumiyyətlə həm turşuları, duzları işləyən zaman biz həm e, turşuları tanımalıyıq, həm də metalları və onların valensliyini. Yəni kalsium biz bilirik ki sabit valentlidir və 2 valentlidir. E, sulfat. Sulfat da biz bilirik ki H2SO4. Ümumiyyətlə duz necə yaranır? E, deməli turşu H2SO4 turşudan e, hidro ən az bir hidrogeni silməli bir hidrogenlə birləyərək, yəni belə də bir duz əmələ gələ bilər və həmin hidrogeni metalla əvəz etdim, fikrin verin, hidrogenin birini sirib metalına və yaxud da hər ikisini əvəz edib e, baxın, hidrogen hər ikisini metalla əvəz edə bilərik. Yəni bunlar duzdur. E, deməli, duz e, turşudan törəməsi kimi deyək ki, baxa bilərik. Yəni hidrogeni orada metalla əvəz edirik. E, və bunları adlandıran zaman birinci əgər sabit valentdirsə metalın adı və turşunun adını çəkəcəyik. Amma dəyişkən valentdirsə metalın adı, valenti suru turşunun adı. Yəni kalsium sulfatda kalsium, sulfat turşusu HSO4 yazılır. Yəni onun turşu qalığı burada istifadə edilir. SO4. Kalsium da 2 valentlidir. E, SO4 turşu qalığı bir yerdə 2 valentlidir. Necə bildim ki 2 valentlidir? E, deməli gözümüzün qabağına biz birlikdə sulfat turşusunu ee turşu qalığıdır. Yəni H2SO4 gəlir. Baxırıq ki, bu turşu qalığının neçə dənə hidrogeni yoxdur? Yəni sulfat turşusu burda neçə dənə hidrogen itirib? Əlbəttə ki, 2 hidrogen əvvəl var idi, indi 0-dır, yoxdur. Deməli 2 hidrogen itiribsə, deməli itirdiyi hidrogenlərin sayı ona valenslik verir. Deməli K SO4 2 valentli olacaq. Deməli düzgün cavab KAs2SO4 olacaq E variantı burada. E variantı ıı, indi Gəlin 6'ya bakalım. İndi burada kalim sülfat. Kalim isə baxın belə yazılır. Kalim SO4. SO4 yəni H2SO4 turşusundan gəlir. Orada 2 hidrogen itirdiyinə görə 2 vanetlidir. Kalim də 1 vanetlidir. SO4-ün 2 vanetli kalimin indeksinə yazılır. Və kalim 1 vanetli də SO4-də 1 yazıldığına görə yəni onu yazmırıq. Ee, düzgün cevap burada avariyantı olacaq. E, ee, 7-ci suala baxaq. Dəmir 3 xlorid. Fikir verin, dəmir dəyişkən valenti olduğuna görə, bunun valentini burada göstərir. Çünki dəmir biz bilirik ki, 2 və 3 ola bilər. Ona görə də dəmir xlor 3 olacaq. Baxın, dəmir 3 valentlidir. Xlorid turşunun qalığı da xlordur və bu 1 valentlidir. Hardan bildim? H xlordur və burada bir hidrogeni itirib, yəni yoxdur. Ona görə itirdiyi hidrogen sayı ona valentlik verir. Dəmir xlor 3. 3 bura, 1 də bura yazılacaq. E 7-də də düzgün cavab D variantı olacaq. 8-ci suala baxaq. Gümüş bir nitratın kimya formulunu tapın. Gümüş dəyişkən valenslidir. Ona görə də onun valentini görsə. Gümüş 1 valentlidir. Nitrat da HNO3 turşusudur, bilirik ki və bir hidrogen itirdiyinə görə 1:1-ə bir düzgün cavab bizdə olacaq B variantı. Hmm, B variantı dəki. 9-cu suala baxaq, x maddəsini bir dəgə bunlar silinmədi. 9-cu sualda bizə deyir ki, x maddəsini müəyyən edin. Bəyx dediyim kimi iki mürəkkəb maddə mübadilə reaksiyasıdır. Yəni onu yazaq, orada silmək olmadı. Natrium xlorun üzərinə H2SO4 gəlirəm. Baxın, SO4 natriumla turşu qalığı birləşəcəcək bu, bu duzdakı turşu qalığı ilə hidrogen birləşir. Yəni natrium sulfat və HCl alınacaqdır. Natrium sulfat var, HCl 9-a dönəcək B variantı. Ona baxaq. Yenə eyni tipdir. Bunu özünüz yazasınız, yazarsınız. Mübadilə reaksiyasıdır ikimürəkkəb maddə arasında. 11 də eyni tipdədir. Natriumla SO4 birləşib, əlbəttə ki, 11-də HCl də birləşəcək. Burada yazmaq mümkün deyil. Keçək 12-ci sualla baxaq. Xlorid turşunun formulunu, xlorid ə, xloridin formulunu Ə, göstərin. Xlorid ə, odur ki, yəni burada yəni duzdur. Xlor turşunun duzu da əlbəttə ki 12-də A variantı olacaq. Natrium xlorid. Hansı sıra da yalnız duzlar göstərilmişdi. Bu yaxq qeyd etdiyim kimi duz turşu metal və turşu qalığından ibarət olur. A variantı səhvdir, çünki burada duz deyil. Baxın, burada barium oksid ə, oksiddir, lakin bu duzdur, amma bizə kisid duz lazımdır ə baxırıq. B variantına baxırıq ki, HCl HCl turşudur, səfdir. C variantına baxırıq ki, bəli, natrium xlorid də duzluqluqdur, xörək duzudur. Kalium karbonat da duzudur. Düzgün cavab 13 olacaq, C variantı. Digər variantlarda ödəmir. D variantı amonyakdır, qazdır. E variantı turşu var, belə. 14-ə baxaq. Kalsium hipoklorit e Kalsium hidroortofosfat və kalsium hidrokarbonatın formuluna baxaq. E, deməli hipoxlorid uşaqlar. Biz gərək turşuların yazılışını bilək. HCl odur. Yəni bunun bir hidrogeni var. Kalsium da 2 valentli olduğuna görə burada hidrogeni kalsiumun əvəz edirəm. Burdakı hidrogeni silirəm və yerinə kalsium yazıram. Baxın kalsium və xlor O bir valentlidir. Nədən bildim? Çünki bir hidrogenini itirib və kalsiumda 2-dir. Ona görə baxın belə olacaq formula. Kalsim hipoklorid. Kalsim dihidroortofosfat. E, deməli, kalsim e, dihidroortofosfat turş duzudur. Nədən bilirəm? Çünki əgər hidro, dihidro sözlərini eşitsəzsiz, deməli orada hidrogen də var və bu turş duzdur. Əgər bir hidrogen olanda hidroortofosfaz Dihidrodidinə görəni yəni 2 dənə hidrogen olacaq. Baxın, gəlin formuluna baxaq. Kalsium yenə sabit valenti 2 valentlidir. E, deməli bu orta fosfat turşusunun turşu qalığıdır. Orta fosfat turşusu H3PO4 kimi yazılır və baxın H3PO4. Bunun turşu qalığında hidrogenin kəsi var, biri yoxdur. İtirdiyi hidrogen sayı valentlik verəcək. Deməli onda e, bunun bir valenti bura yazılana baxın bir dəqiqə kalsium h2po4 belə mötərizəyə alıb 2 yazacağıq. E, düzgün cavab deməli olacaq E variantında düzgün cavabdır. Çünki bu e, formula olan biz bayaq kalsium hipoxlorid tapmışdıq ya D eləyə E. Burada gəlin 3-cüyə e, də baxaq. E görə ödəyəcəkmi? Deməli kalsium hidrokarbonat. Kalsium hidro dedim isə, yəni bir dənə hidrogen, karbonat da CO3-dür. Bu H2CO3 turşu qalığının e, turşusunun qalığıdır. Yəni bunun H2, 2 dənə hidrogeni vardı, biri yoxdu, biri burdadır, itirdiyi hidrogen valenti verir. Baxın, nöytrallığı 2. O, onun üçün düzgün cavab E variantı olacaq. 15-ci sualı izah edək. Hansı sırada amonyum orta fosfat? Amonyum uşaqlar NH4 yazılır. Orta fosfat, yəni burada hidro dihidro sözü, yəni hidrogeni eşitməmişəm, Fos, orta fosfat turşu qalını PO4-dür. PO4-dür. Amonyum həmişə ya da saxlayın ki, 1 valentli olur, həmişə 1 valentli olur. PO4 turşu qalığı isə H3PO4 turşusunun qalığıdır və 3 dənə hidrogeni artıq baxırsız, yoxdur, PO4 şəklində, deməli 3 valentlidir. Onun üçün belə olan natrium Amonyum 3 yazılacaq PO4. E, bu bizdə hansı variantlardadır? Ya A-da, ya və E-dədir. Digərinə baxaq. E, Amonyum dihidroortof. Artıq dihidro, yəni 2 dənə hidrogen. Yenə yəni yazaq NH4 dihidro H2 PO4. Dihidro e, eşitdiyimizə görə 2 dənə hidrogen. Amonyum bayaq qeyd etdim ki, həmişə 1 valentli olur. H3PO4 bir hidrogen itirdiyinə görə bir valentli olacaq. Bir-birə heçnə yazılmayacaq. E, və amonyum ikinciyə e, də baxaq. Deməli ikinciyin formulunu gördüz. Üçüncü amonyum hidroortofosfat gənə e, nə eşitdik biz yenə? Amonyum hidro dihidro demirib hidro, yəni bir dənə hidrogen PO4. E, və H3PO2 hidrogen itirdiyinə görə 2 valentli. Bu da bir valentlidir. Ona görə belə yazacağıq deməli 15-də də düzgün cavab olacaq A variantı. 16-cı testə baxaq, hansı duzun adı doğru deyil? Natrium hidrosulfid. Bəli, bir hidrogen gördüm, hidrosulfid doğrudur. Natrium permanganat. Doğrudur. Siz artıq yenə deyirəm, turşuları əzbər bilməlisiniz ki, manqanat, permanganat necə yazılır? Natrium metafosfat. Bəli, metafosfat turşu HPO3 bir əsaslıdır və düzdür. Natrium hidrosulfat. Uşaqlar, burada səflik var. Səflik var. Nəyə görə yenə də turşunu biz tanısaq bunu bilərik. Sulfat turşusu H2SO4-dür. Sulfit turşusu H2SO3. At olanda axırı 4-dür, iç sulfit olanda 3 olur. Axı burada 3-dür. Niyə atı yazıblar axı sonluğu? E, bu olmalı idi. Natrium hidrosulfit Ən çox düzgün cavab, e, yəni səhvdir. D variantı burada səhv göstərilib. Hansı duzun adı doğru deyil? E, deməli, kalsium hidroorta fosfat doğrudur. E, kalium hidrokarbonat doğrudur. Kalsium metafosfat doğrudur. Kalium permanganat. Baxın, bu səhvdir. Çünki kalium permanganatda e, kal mangan O4 olmalıdır. Deməli manqanat və permanqanat turşuları var. Ona diqqət yetirin. H mangan O4, baxın budur permanqanat. Burada mangan oksidləşmə dərəcəsi müsbət 7-dir. Bir də bir H2 mangan, o da manqanatdır. Ona görə də bu burada manqa yəni ki, burada yazılıb ki, E burada D variantda permanganat yazılıb. Yəni əslində bu doğru deyil. Bu manqanat olmalıdır. Yəni 17-də düzgün cavab, yəni D-dir. Doğru adlandırılmayıb. 18-ə baxaq. A, düzgün adlandırılmışdır. Alüminium nitrat. Baxıram. Mən bu alüminium nitrat deyirik. Heç variantlarla baxmayaq. Bununsa alüminium ortofosfor H3PO4 turşusunun qalığıdır. E, hidro, bir hidrogen görnə hidro deyəcəyik. İki hidrogen dihidro. Onun üçün deyirəm alüminium dihidro orta fosfat. Baxaq hansı variantdadır. C variantına baxın. Alüminium nitrat, alüminium dihidro orta fosfat. Alüminiumun valentini burada vurğulamaqda səhv ediblər. Çünki sabit valentliyin, valentini, valentini vurğulamağa ehtiyac yoxdur. Çünki biz artıq bilirik ki o yalnız 3 valentlidir, yəni başqa valenti yoxdur. E, Kalium orta fosfata baxaq. Kalium orta fosfat turşusu H3PO4-dür. Ortofosfat turşusunun qalığı da PO4-dür. Yəni kalium burda PO4-dür. E, gəlin düzəldək. Kalium 1 valentlidir, sabit bir valentlidir. H3PO4 turşusunun PO4 e, turşu qalığı 3 hidrogenini itirdiyinə görə 3 valentlidir. Kalim 3 PO4 e, düzgüncə 7-yə, 7-yə yedir. E, digərinə baxaq. Maqnezium hidrosulfat. Hidrosulfat turşu qalığı Uşaqlar belə yazırıq. Hidro sulfat babı turşu qalığıdır. Hidrosulfat. E, və kalsium da belədir. Kalsium hidrosulfat. Kalsium 2 valentlidir. H2 isədir 2 hidrogenindən biri burdadır, birini itirib 1 valentlidir. Onun üçün də baxın belə yazılacaq. E, baxaq görək hansı variant olacaq. Uşaqlar, kalsium e, üzr istəyirəm, orada maqnezium imiş. Mən səhv kalsium düşündüm. Maqnezium Maqneziyum hidrosulfat, maqneziyum olacaq. Yenə-yenə onsuz da maqneziyum da kəsim kimi 2 valentlidir, eyni olacaq. Baxaq görə hansı variantdır. Yenə D-nə yarasını qalacam. Xeyr, qalmayacaq. Çünki nəyə görə? Çünki E variantına fikir verin, burada elə düzgün cavab D olacaq. Çünki E variantında baxın sulfid turşu verilib, SO3 verilib, amma bizə sulfat lazımdır. Ona görə E səhvdir, D variantı doğru cavab olacaq. 20-ci suala baxaq. Hansı sırada yalnız bir valenti metalın ortofosfat turşusu ilə duzunun formulu göstərilmişdir? Ortofosfat turşusunun turşu qalığı demişik ki, e, üçcür H3PO4-dür. Üçcür turşu qalığı var, yadda saxlayın. E, deməli, ya hamısını itirilmiş formada ortofosfat, ya hidroortofosfat ola bilər, turşu ya da dihidroortofosfat. Biz bayaqdan, yəni bu haqqda yazmışıq deyir ki, gəlin baxaq. Metal bir valentli olmalıdır. Deməli bu ortofosfat bu bir valentli metalla belə bir birləşmə əmələ gətirir. X3PO4. Çünki bu bir valentlidirsə, bu da 3 valentli daha 3 hidrogeni. Burada PO4 3 valentlidir. Burada deyək 2 valentlidir, çünki H3PO2 hidrogen itirib. Burada da 1 valentlidir. Bax bunu belə yadda saxlayaq. Deməli bir valenti ilə bu belə bir birləşmə mələ gətirdi. E, gəlin baxaq görək 2 valenti necə? XHPO4 X1 valentlidir, HPO4 2 valentlidir. X2HPO4 olacaq. Bunu da belə qeyd edək. Gəlin baxaq görək, e, hidroortofosfatla necə əmələ gətirir? XH2PO4 X da 1 valentlidir. Bu da bir heç nə yazılmır. 3-cü də deməli belə. Yəni PO4 ümumiyyətlə bax 3 dənə turşu əmələ, yəni duz əmələ gətirər. Gəlin baxaq. A variantı xadimişi PO4-lə necə əmələ gətir? H3PO4 olmalı idi bu, yəni səhvdir. Deməli birinci doğru deyil. İkinciyə baxaq. Hidroortofosfatla x2 forması olmalı. Baxın bura yazmışam sizə. X2 olmalıdır. Yəni bu da səhvdir. B variantı da doğru deyil. C variantında yenə xPO3-dür. Bu ortofosfat deyil. D variantında da XP bu ortofosfat deyil. E variantı doğrudur. Baxın, dediyimiz 2 e, valentlidir hidrosu ilə və yenə hidrosu ilə dihidrosu ilə 1 valentlidir. E variantı olacaq düzgün cavab. Yəni əsas siz bilin ki, 3 əsaslı turşunun 3 dənə turşu qalığı var, 2 əsaslı turşunun 2 e, dənə turşu qalığı var və yada saxlayın ki, 1 əsaslı turşular, məsələn, HCl, H haş, məsələn HCl, yəni bu bilir ki, 1 əsaslıdır və bu bir əsası turşu heç vaxt turşuduz əmələ gətirməsi, həmişə normal duz əmələ gətirir. Yəni hidrogen tam əvəz olunacaq. 21-ci suala. Hansı e, metafosfat turşusu ilə iki valentli metal, yenə də uşaqlar eyni turşu qalıqlarını qeyd edin və valentliyini göstərin və turşu bu, bu yəni bu dəfə tur bizim metalımız 2 valentlidir. Məsələn PO4 3'dür dediyimiz kimi, çünki metal özü deyir də şərtdəki 2 valentlidir ee PO4-dən 3 bura keçəcəyi, x-ın da 2-si, baxın belə olacaq formul. Yəni 2 valentli ilə ee hidrosu ilə gəlin baxaq necə olacaq. Bu da 2-dir, bu da 2-dir, heç nə yazılmayacaq. Dehidrosu ilə isə gəlin onu da yuxarı yazaq. Dehidrosu ilə x H2PO4 x şərtdə deyirlər ki, valentlidir. H2PO4 1 valentlidir, bir hidrogen itirib. Onun üçün də bax belə olacaq ə formula baxırsız, düzgün cavab 21-də D variantı olacaq. Eee videonu dayandırıb, yəni baxa bilərsiniz turşu qalıqlarının əmələ gətirdiyi, e, duzların əmələ gətiriyi formulara. 22-yə baxaq. Hansı sıradakı bütün duzlar suda həll olur? Ümumiyyətlə e, biz e, yada saxlayaq nəyi? Həll olmağını. E, deməli biz bilirik ki, sulf e, fluor magneziyum iliyumla və kalsiumla çöküntü əmələ gətirir. Qalan bütün birləşmələrlə suda həll olandır. Sonra SO4, bunu özünüz üçün qeyd edin. SO4 kalsium, stronsium, barim, plumbum, argentiumla çöküntü əmələ gətirir. Qalan həllərdə qalan məsələn metallarla birləşəndə suda həll olandır. Sonra digər ə, turşularımıza baxaq. E, sonra hansı qaldı bizə? Məsələn, karbonat turşusu. CO3 ionu kimi göstərəm mən, yəni turşu qalığı. Sulfid S turşu qalığı. Sonra PO4 turşu qalığı 3 mənfi. Bir də silikat H2SiO3 də, yəni silisium O3. Bax, bu turşu qalıqları, yəni bax bu qeyd yazdıqlarımı səliqəli şəkildə özünüzə qeydiyyat aparın. Bax, digər deməli floru yazdıq, bu SO4 5 dənə metalla. Digər karbonat, sulfid, ortofosfat, silikat turşun qalıqlarını qarşısında natrium, kalium, NH4 görsəz suda həll olur. Qalan nə görsəs çöküntüdür. Məsələn, natrium ortofosfat suda həll olur. Amma kalsim ortafosat çöküntüdür artıq. Yəni ki, yadda saxlayın ki, yəni bu 3 dənə metali görsəsə suda həll olur. Qalan hallarda hamısı çöküntüdür. Ümumiyyətlə natrium, kalim, NH4-ü nə ilə görsəsiz, uşaqlar? Xloru da demədim. Xlor, brom, iyod eynidir. Argentiumla bir də plumbindən, yəni bunlar çökür. Qalan hallarda yəni suda həll olandır. E, i̇ndi hansı sıra bütünlüyə suda həll olandır? Mən ümumiyyətlə dedim ki, e Argentium bax indi birsaça qeyd etdim ki, xlor, brom, yod Argentiumla çöküntü verir. Səhvdir. Bəyəq e, qeyd etdim ki, SO4 kalsium, strontium, baryumdan SO çöküntüdür. Yəni baryum SO4 çöküntüdür, getdi. E, xlor zə e, burada xlor dedi ki, ikisi ilə çökür, qalan çöküntüdür. Baxın, burada mən karbonatı görürəm. Bəyəq qeyd etdim ki, karbonat qarşısında natrium Kalim NH4 görs görsəz həll olur. Qalan hallarda nədir? çöküntüdür. Sonra qaldı D variantına baxırıq. D variantında e, natrium xlorid çöküntü deyil, kaliminoz çöküntü deyil. E, demişdi ki, bayaq dedim ümumiyyətlə natrium, kalim, NH4-ün nəyin qarşısında görsəz çöküntü deyil. Yəni suda həll olanda düzgün cavab olacaq D variantı. E variantında da baxın burada plumbum SO4 bayaq qeyd etdim ki, plumbumdan çöküntü verəcək. Hansı sıra duzlar suda həll olmur, yəni çöküntülərdir. E, ən yaxşısı mən bayaq yazdığımı siz səliqəli şəkildə özünüzə qeydiyatda aparın ki, hansı çöküntü, hansı çökün deyil. Yəni onda bu testin cavabını tapa bilərsiniz. Deməli, suda həll olmursa, yəni çöküntü demək istəyir. Mən bayaq qeyd etdim ki, kalmi nəyin qarşısına görsəsə suda həll olur. Xlor da argentim plumbumdən çöküntüdür, yəni kalsiumdan həll olacaq. NH4-ü də nəyin yanında görsək suda həll olan. Yəni suda həll olmuş fəydəsi buna aiddir. Burada hamsəllə oldu. Və bayaq qeyd etdim, xlor argentimla çöküntüdür. SO4-ün qarşısına barium görsək çöküntüdür. SO4-ün qarşısına plumbum görsəm çöküntüdür. Deməli 23-də düzgün cavab B variantı. Hamısı çöküntüdür. Eee, daha sonra 24-ə baxaq. Hansı halda ə, əsasla turşunun göstərilən maddə miqdarına nisbətində yalnız turşduz əmələ gəlir? Deməli, mən e, 24, 25, yəni bu tip e, burada çoxdur. 30, 31, 32, hətta məsəl orada çoxdur testlər ki, e, turşduz əmələ gəlirmi? Əsaslı düz əmələ gəlirmi? Normal düz əmələ gəlirmi? Bunu necə tapacaqsınız? Mən sizə bir yol öyrədirəm. Deməli, e, görsəsiz ki OH sayı Hidrogenin sayın çoxdur, bunda olacaq əsasi duz. Əsasi duz. Görsəz ki, hidrogenin sayı OH-dan çoxdur, bu zaman alınacaq turş duz. Görsəz ki, hidrogenin sayı OH-a bərabərdir, bu zaman alınacaq normal duz. Və bir də qeyd etdim ki, uşaqlar, yadda saxlayın ki, bir əsaslı turşular, məsələn, HCl, HBr, HI. Bunlar heç zaman turş duz əmələ gətirməz v. Bir ə, ə, əsası turşular dedik. Bir turşunun əsasları, yəni məsələn natrium OH bir turşulu əsası da bu da heç zaman əsasi duz əmələ gətirməz. Bunu bir yerdə özünüzə qeyd edin. Deməli, bir əsası turşular, məsələn HCl heç zaman turşlu duz əmələ gətirməz. Bir turşulu əsaslar heç vaxt əsasi duz əmələ gətirməz. İndi gəlin testlərimizə baxaq. 25-i deyək və ya da 24-ü fərq etməz, eyni tipdir. Bizə turşluq lazımdır. Yəni nə lazımdır bizə? Hidrogenin sayı OH-dan çox olsun. Gəlin birinciyə baxaq. Ca(OH)2. 1 dəqiqə. Ca(OH)2-da mən baxıram ki, OH-ın sayı 2 dənədir. Çünki OH 2 yazılıb. Yadda saxlayın, burada 2 dənədir. HCl-də isə hidrogenin sayı HCl-də də hidrogenin sayı, gəlin qarşıya gətirək. HCl-də də hidrogenin sayı 2 dənədir. Çünki baxın 2 * H. 2-yə bərabər olanı bayaq dedim ki, OH-ın sayının hidrogenin sayı bərabər olan neytraldır. Bizə də turşus lazımdır. Bu ödəmədir, getdi. Növbətiyə baxaq. Barium hidroksidə 2 dənə OH var. H2SO4-də 2 də dənə hidrogen var. 2 dənə OH, 2 dənə hidrogen. Saylar bərabər, neytraldır. Bu da ödəmədir. BariOH-da 2 dənə OH var. HCl-də isə baxı bir dənə hidrogen var. OH 2 dənədir, hidrogen də bir dənədir. Kimin sayı çoxdur? Hansının? Yəni daha çox sayı çoxdur? Yəni OH-ın sayı çoxdur. Ona görə də burada e, yəni e, burada olacaq əsası. Bizə də axı turşuz lazım ödəmədi. E, Kalsium OH-da 2 dənə OH var. Yəni də saxlayaq 2 dənə OH 2 dənə 3 dənə hidrogen var. Baxın H3 bu. 3 dənə hidrogen. Hidrogen sayı çoxdur. Deməli bu turşsuz olacaq və düzgün cavab onda 24-də D variantı olacaq. Hidrogen sayı çox olanı turşdur, amma baxıram ki, bir asası turş da deyil. Yəni ona görə turşsuz əmələ gələr. 24-də düzgün cavab D variantı olacaq. Gəlin 25-i də izah edim, qalanlarını özünüz yazarsınız. Bu tipdə çoxdur. Əsası duz, yəni nə demək istirir? Yəni OH böyük olsun H-dan, əsası. Burda KasmOH-da 2 dənə OH, 2 dənə hidrogen sayı bərabərdir, neytral olacaq. KasmOH-da 2 dənə OH, 1 dənə hidrogen OH sayı çoxdur. Onda deməli OH sayı çoxdusa deməli əsası olacaq. Elə düzgün cavab 25-də B variantı olacaq. Digər testləri isə növbəti videoda izah edəcəm.